Akşamınız xeyir olsun. Əvəzi bölməsi haqqında məlumatlar verəcəm. Əvəzi haqqında onu deyək ki, əvəzi özünə məxsus xüsusiyyətləri yoxdur. Yəni, məsələn, isimin özünə məxsus xüsusiyyətləri var. Hallana bilir, cəmlənə bilir, məsubiyyətə görə dəyişir. Sifətin özünə məxsus feilin. Ancaq əvəzin özünə məxsus xüsusiyyəti yoxdur. Nəyi əvəz edirsə, həmin əsas nitq hissəsində xüsusiyyətini daşıyır. Əvəzi bütün nitq hissələrini yox, əvəzi bütün əsas nitq hissələrini əvəz edə bilir. Nəyə əvəz edəcəksə, ona məxsus xüsusiyyəti də ümumi qrammatik mənasına da uyğunlaşacaq. Məsələn, desək ki, bu kitab sözün birləşmədə, desək, əvəzi nəyə əvəz edib? Sual verirəm, hansı kitab ismin qarşısında gələcək və yaxud onu əvəz edirəm, məsələn, yeni kitab. Yeni nə olacaqdı sifət? Əvəzi nəyə əvəz etmiş oldu? Sifəti əvəz etmiş olacaq. Ümumiyyətlə, əvəziyi nəyə əvəz etdiyini bilməkdən ötürü sual veririk və yaxud yerinə söz qoyuruq. Onunla biləcəyik ki, nəyə əvəz etmişdik. Məsələn, desək ki, tutaq ki, necə oxuyur? Həmişə əvəziyin əvəz etməyi, yəni zərf əvəz etmək, feili əvəz etmək deyəndə, əsasən, sual əvəzliklərinə də diqqət etməliyik. Məsələn, necə oxuyur deyəndə, necə təyinin də sifətin də sualı var, zərfin də sualı var. Ancaq nəyin qarşısında gəlib, nəyi izah etdiyinə də fikir verməliyik. Oxuyur feildirsə, hərəkət bildirir. Hərəkətin qarşısında gəlib, necəlik bildirən nə olacaq, əvəz edirəm. Məsələn, yaxşı oxuyur. Yaxşı hansı nitq hissəsi olacaqdı, zərf. Necə də sual əvəzi idi. Nəyə əvəz etmiş oldu? Zərfi əvəz etdi. Məsələn, deyirəm ki, məsələn, o necə adamdır? Bir dəqiqə qələmin rəngini dəyişim. Necə adamdır? Tutaq ki, cavab verəm, yaxşı adamdır. Adamdır isimdir. Necə də sual əvəzliyidir. Nəyi əvəz etdiyini bilməkdən ötürü, necəni əvəz edirəm, məsələn, yaxşı adamdır. Yaxşı da ismin qarşısında gələndə nə olacaqdı sifət? Necə sual əvəzi, hansı nitq hissəsini əvəz etdi sifəti? Bu şəkildə aydınlaşdıra bilərik. Əvəzliyin hansı suala cavab verməsi dedik ki, onu əvəz etdiyi nitq hissəsini işarə edir. Məsələn, deyir ki, bunu mənə ver. Nəyi mənə ver bunu? Yəni, bu deyəndə işarə əvəz edir. Nəyə göstərir? Məsələn, kitabı göstərir. Kitabı demir. Deyir ki, onun əvəzinə bunu mənə ver. Bunu nə olacaq? Nəyə əvəz etmiş olacaq? Əvəz edəcək kitab nə idi? İsim. Bu işarə əvəzi də n bitişdiricidir. U təsirli haldır. Bunda da ı təsirli halda eyni xüsusiyyəti daşımış olacaq. Əvəzliklər quruluşuna görə sadə, məsələn, sadələrə deyə bilərik mən, onlar, sual əvəzliklərindən kim, nə, hara, qeyri-müəyyəndən bəzi, hamı, sual bunlar olacaq sadə. Düzəltmə əvəzliyi, məsələn, biri düzəltmə əvəzliyidir. Sonra kimi, qeyri-müəyyən əvəzli kim olanda bu düzəltmə əvəzlikdir. Nəsə düzəltmədir, qeyri-müəyyən əvəzlikdir. Neçənci sual əvəzlikdir və düzəltmədir. Quruluşuna görə sadə düzəltmə və mürəkkəb ola bilər. Məsələn, heç kim mürəkkəb qeyri-müəyyən əvəzlikdir. Əsasən, qeyri-müəyyən əvəzliklərdən, yəni mürəkkəb olanların əvəzliyin əsasən ayrı yazılır. Filan kəs var ki, qeyri-müəyyən əvəzi. Bu bitişik yazılır və qeyri-müəyyən əvəzlikdir. Əvəzlik sözü ümumiyyətlə belə tələffüz edilir. Əvəzlik kimi əvəzlik. Bu şəkildə tələffüz edilmiş olacaq. Bundan başqa, əvəzliyin məna növlərinə daxildir nələr? Əvəzliyin məna növlərinin birinci şəxs əvəzlikləri. Şəxs əvəzliyi, yəni şəxs anlayışı konkret bildirilmir. Şəxs əvəzliyi şəxs anlayışını konkret bildirmir. Ümumi şəkildə ifadə eləmiş olacaq. Əsasən, şəxs əvəzliyi nəyi əvəz etmiş olur? İsmi əvəz edir. İsmi əvəz edir. İsmi əvəz edir, şəxs anlayışı bildirəcək, ancaq ad bildirmir. İsim kimi ad bildirmir. Ad bildirməyəcək.
Sualları şəxs əvəzliyinin olacaq kim, nə suallarıdır. Bu əvəzliklər şəxsə görə 3 növə bölünəcək. Birinci şəxs, ikinci şəxs, üçüncü şəxs. Və tək və cəmliyinə görə də bölünəcək, kəmiyyətinə görə. Birinci şəxsin təki, cəmi, ikinin təki, cəmi və üçüncü şəxsin təki və cəmi. Şəxs sözü, yəni qramatik anlayışdır burada. Yəni, ancaq həmişə insana aid olmayacaq. Birinci, ikinci şəxs əsasən insan anlayışı bildirəcək, insana aid olacaq. Kimsə ona cavab verir, yəni mən, sən, biz, siz. Amma üçüncü şəxs həm insana, həm də qeyri-insani varlıqlara da aid ola bilir. Məsələn, desəm ki, o gəlir, insanın nəzərdə tutaramsa, o gəlir, o orada insan anlayışı bildirəcək. Yəni, əlini nəzərdə tutsam, həkimi nəzərdə tutsam. Ancaq o pişiyi nəzərdə tutsam, burada qeyri-insani varlıq. Məsələn, o qələmdir. Qələmdir nə o? Yəni, cansız varlığı da bildirmiş olacaq. Şəxs əvəzliklərinin xüsusiyyətləri belədir. Şəxs əvəzliyi quruluşuna görə ancaq sadə olur. Sadə mən, sən, o, biz, siz, onlar. Şəxs əvəzlikləri hallana bilir, hallanır. Şəxs əvəzliyi məsələn hallananda məsələn deyirəm mənim, sənin, onun, bizim, sizin, onların. Məndə, səndə, bizdə, sizdə, onlarda. Gördünüz ki, yəli halda mənim və bizim dedim. Əslində, yəli alın şəkilçisi ın üstü 4-dür. Sadəcə, birinci şəxsin təki ilə birinci şəxsin cəmində ın əvəzinə ın üstü 4 qəbul etmiş olacaq. Yəni, fərqlilik. Başqa, şəxs əvəzliyi əsasən cümlədə nə olacaq? Mübtəda olur şəxs əvəzlikləri əsasən cümlədə mübtəda olacaq. Sonra şəxs əvəzlikləri cümlədə tamamlıq olacaq. Məsələn, bunu sənə dedim, kimə dedim? Tamamlıq. Və yaxud xəbər ola bilər. Bu sözüm sənədir. Sözüm sənədir deyəndə dir xəbərlik qəbul edəcək. Şəxs əvəzliyi xəbər oldu. Aha. Dedik ki, şəxs əvəzlikləri mübtəda tamamlıq xəbər ola bilər. Başqa şəxs əvəzlikləri istisna hallarda təyin də ola bilir. Sonra nə ola bilər? Bircə saniyə. Zərflik də ola bilər. Məsələn, deyirəm ki, bizim sinif. Belə olsa, əslində, bizim sinfimiz. Yəni, yəlikdən sonra gələn isimin üzərində məsubiyyəti qalmış olarsa, o bir yerdə cümləz olacaq. Bizim sinifimiz qalib gəldi. Qalibdir. Qalibdir kim? Bizim sinifimiz. Bu şəkildə təhlil edəcəyik. Yəni, yəli və məsubiyyəti ilə bir yerdə müftədə olacaq. Ancaq ondan sonra gələn, məsələn, bizim, desək ki, bizim sinif qalibdir. Əgər ondan sonra, yəni bizim əvəzliyindən sonra gələn ismin üzərində mənsubiyyəti yoxdursa, qalibdir kim? Sinif. Hansı sinif? Bizim sinif. Yəri halda olan şəxs əvəzliyi cümlədə təyin ola bildi. Yəni, nə vaxt özündən sonra gələn ismin üzərində mənsubiyyəti olmadığı halda. Mənsubiyyəti olarsa, o heç bir yerdə cümləz olacaq. Başqa cümlədə deyil, zərfi olacaq. Şəxs əvəzi. Əgər məsələn desək ki, bizdə, sizdə, bir də onlarda. Bu yazdıqlarım şəxs əvəzilərdir. Üzərində dadə yerli hal şəkilsidir. Mən bunları deyəndə ev məkanı bildirir nəzərdə tutsam, məkanı nəzərdə tutsam. Məsələn, bizim evdə, bizim məktəbdə, onlarda deyəndə, onların evini nəzərdə tutsam. Məsələn, bizdə qaldılar, sizdə qaldılar, onlarda qaldılar. Yəni, bizim evimizdə qaldılar. Yəni, bizim şəxsi nəzərdə tutmur ki, evi nəzərdə tutur, evin içində qaldılar. Bu zaman həmin sözlər, həmin şəxs əvəzliləri cümlədə zərflik olmuş olacaq. Yox, desəm ki, bizdə maraqlı kitab var. Yəni, mənim biz şəxs olaraq bizi, qrupu nəzərdə tutsam.
Belə sizdə qələmim var. Yəni siz insanı nəzərdə tutsam, o zaman insan anlayışı bildirəndə bunlar, insan anlayışı bildirəndə tamamlıq olacaq. Tamamlıq. Bunu da yadda saxlayırıq. Bu şəkildə. Bu dediyim qaydada, məsələn, biz, siz, onlar əvəzi cümləni deməli yer zərfliyi kimi işlənəcəklər. Ancaq yenə də ismi əvəz etmiş olacaq. Çünki deyərsə ki, məsələn, bizdə qalacaq, orada ev isminin yerinə işlənmiş olacaq. Evimizi nəzərdə tutacaq. Yəni bizdə deyəndə ev ismini nəzərdə tutub onu əvəz etmiş olacaq. Cümlədə yer zərfliyi olsalar da, yer zərfliyi olsalar da əvəz etmiş olacaq ismi. Hardan biləcəm? Evimizi nəzərdə tuturam deyə. Ev de isimdir. İsmi əvəz etmiş olurlar cümlədə. Bunu da yadda saxlayaq ki, şəxs əvəzlikləri mənsubiyyətə görə heç vaxt dəyişmir. Mənsubiyyətə görə şəxs əvəzi nəyinə dəyişmir. Şəxs əvəzi cümlədə mübtədə olanda əsasən özündən sonra o şəxs əvəzliyi mübtədə olanda əsasən özündən sonra vergül qoyulur. Sadəcə qaydaları var. Qaydaları da demişdik ki, nələrdir? Şəxs əvəzlikləri birinci, ikinci şəxs cəmini bildirəndə leksik yolundan yaranacaq, yəni cəmlənəcək. Üçüncü şəxsin cəmini bildirəndə larlər şəkilçisinin köməyi ilə cəmlənir. Məsələn, bizlər, sizlər deyə bilirik? Yox. Əsasən deyirik, amma əsasən deyə bilərik. Amma bizlə siz özündə məzmun olaraq leksik məzmununda cəmlik var. Ancaq onlar demək üçün, onları cəm eləmək üçün o şəxs əvəzini qrammatik baxımdan üzərinə cəm şəkilçisi gətirməliyik. Sadəcə birinci və ikinci şəxsi bildirəndə bizlə siz leksik yolla cəmlənir. Amma üçüncü şəxs qrammatik yolla, yəni morfoloji yolla daha doğrusu üzərinə şəkilçi artırmaqla cəmlənəcək. Bəzən bizlər, sizlər deyə bilərik, yerinə görə işlədə bilərik. Təvazökarlıq mənasında deyil, bizlər bunu bir yerdə etdik, bərabər etdik. Bu şəkildə. Çıxışı xal şəkilçisi qəbul edəndə mən, sən, o şəxs əvəzliklərinin yazılışı ilə deyilişi fərqlənəcək. Məsələn, məndən yazıb məndən deyəcəyik. Səndən yazıb səndən deyəcəyik. Ondan yazıb ondan deyəcəyik. Yəni, n əvəzlənməsi, d, n əvəzlənməsi baş verəcək. Ondan. Samit qoşulaşması alınacaq. Sonra başqa. Başqa. Deməli, yadda saxlayırıq ki, məsələn, birinci şəxs təvazökarlıq əlaməti olaraq özünə mən yerinə biz də deyə bilərik. Məsələn, deyərik, biz belə düşünmürük. Əslində, mən danışıram. Deyirəm ki, biz belə düşünmürük. Mən deyə bilmirəm. Təvazökarlıq edir. Ümumi bizi nəzərdə tutur. Biz deyə işlədə bilərik. Və yaxud rəsmiyyət hörmət mənasında işlədərkən sizlə o əvəzi böyük hərflə yazıla bilər. Məsələn, cümlənin ortasında biz sizin xidmətlərinizi yüksək qiymətləndiririk. Biz sizdən razıyıq. Yəni, biz sizi dəvət etmişik. Və yaxud bizi yaradan da, yaşadan da odur. Yəni, odur cümlənin sonunda gələcək və böyüklə yazılacaq. Çünki yaradan Allaha, Tanrını nəzərdə tutanda o rəsmi hörmət mənasında böyüklə yazılacaq. Başqa, birinci, ikinci şəxs bildirən əvəzlik dediyi əsasən insana aid olacaq. Üçüncü şəxs həm insana, həm də digər canlı və yaxud cansız varlıqlara aid ola bilər. Məsələn, ağacın budağının əvəzinə onun budağını deyə bilərik. Bu şəkildə işlədə bilərik. Şəxs əvəzinin isim arasında oxşarlıqlar nə idi? Əşya yerində işlənə biləcək, kim nə suallarına cavab verəcək. Şəxs əvəzi də isimdə hallana bilir. Cümlədə mübtəda tamamlıq xəbər ola bilir. Tək və cəm ola bilir. Xəbərli şəkilçisi dedik qəbul edə bilir. Başqa. Ancaq şəxs əvəzliyi mücərrəd konkret olmayacaq, ümumi xüsusi olmayacaq, mənsubiyyətə görə dəyişə bilmir. Əksəriyyəti
cəmlənir isimlərin, ancaq şəxs əvəziyinə mənlə sən şəxs əvəziyi cəmlənməyəcək. İsimə şan adını bildirir, şəxs əvəzi adını bildirmir, sadəcə əşyanı əvəz etmiş olacaq. Şəxs əvəzinin hara sualı yoxdur. Məsələn, isimlərin əksəriyyəti bütün şəxslərin şəxs şəkilsini qəbul edə bilir. Əksəriyyəti. Ancaq şəxs əvəzikləri özlərinə məxsus şəxsonluğunu qəbul etmiş olacaq. Bu şəkildə şəxs əvəzikləri haqqında danışmış olduq. Şəxs əvəzikləri dediyi mənsubiyyətə görə dəyişmir, hallanır. Şəxs əvəzikləri quruluşuna görə yalnız sadə olur. Mənlə biz yəriyə görə dəyişəndə, yəri halda dəyişəndə ım üstü 4-lə dəyişəcək. Və salam. Bu qədər şəxs əvəzikləri haqqında.